60 dərəcəlik küzdü bucağın daxilində götürmüş nöqtədən onun tilinə qədər məsafə 8 kök altı 3-dür. Üzləri qədər məsafə bərabərdir və üzləri qədər olan məsafəni bizdən istəyir. İkiyüzlü bucağı xətti şəkildə qeyd edim. 60 dərəcəli küzdü bucaq təxminən, yəni xətti şəkildə bu cür görsənəcək. Burada üzləri qədər olan məsafələr eynidir. Tilə qədər məsafə isə 8 kök altında 3-dür. Deməli, tilə qədər məsafəni qeyd etdikdə biz bunun A tənbülən olduğunu görürük. Məsəl üçün, nöqtələri A, B, C, D şəklində qeyd etsək, BAD bucağının tənbülənidir AC. Deməli, AC-nin bucaqlar əmələ gətirdiyi bucaq 30 dərəcəli olacaq. 30 dərəcəli bucağın qarşısına çıxat etdiksə, hipotenuzun yarısına bərabərdir. Yəni, 8 kök altında 3-ün yarısı, 4 kök altında 3 olacaq. Deməli, tərəfə qədər, üzlərə qədər olan məsafələr 4 kök altında 3.